bütün polosanı kəsiblər bunlar. Sağ sol, aha. Sürətlə də 90-dır, hal-hazırda bunlar 30-la gedir. Toy karvanında olan avtomobillər qaydaları pozaraq yolda tıxaca səbəb olublar. Nəticədə digər sürücülər üçün problem yaranıb. Yaşıl ışıq yanıb, amma biz gözlürük ki... Bahalı ciplərdən ibarət toy karvanı yolun bütün hərəkət zolaqlarını zəbt edərək, sürət həddi 90 km/s olan Ziya Bünyadov prospektində 20-30 km/s sürətlə hərəkət edirlər. Bütün olanları isə arxadan hərəkətdə olan avtomobilin sürücüsü tərəfindən lent alınıb. Sürücünün etirazına baxmayaraq, toy karvanında olan avtomobillərin sürücüləri qayda pozmaqda davam ediblər. Məsələ ilə bağlı Bakı Şəhər Dövlət Yol Polis İdarəsinin bölmə rəisi Vaqif Əsədov həmin görüntülərlə tanış olduğunu və araşdırma aparıldığını bildirdi. Artıq Volkswagen markalı avtomobilləri idarə edən sürücülərin kimliyi barədə tərəfimizdən araşdırma aparılır. Yəni, məlumdur ki, həmin nəqliyyat vasitələrini idarə edənlər hansı ünvanda qeydiyyatdadır və söz yox ki, bu ünvan üzrə tərəfimizdən məlumat veriləcək, yəni bildiriş göndəriləcək, eyni zamanda araşdırılıb, tədbirlərin də görülməsi üçün müvafiq tədbirlər həyata keçiriləcəkdir. Bu sürücülər yolun hərəkət hissəsində yerləşmə qaydalarını pozduqları üçün 40 manat miqdarında cərimə olunacaqlar. Bütün yolda düşüb bunların dalına, siqnal da verirsən, yol vermirlər.